Gəl az yat. Gözünü döy az bax. Lələk Göz kimi döyülüb, bax, fırlanmısan bütün həqiqətən günü. gör nə Heç bir deyirəm. işə də yaramırsan. Yaramırıq. Amma göz döyülüb baxıla sevinmə. Vallahi həqiqətən taclı. Bax bir dənə fərqə bax. Dostlar, bunun bir də fərqi nədir? Da bunu satmırıq. Bu dəfə nə olur Sahilə? Kirayə. Kirayə. Bax tələbələrin gələn vaxtıdır. Deyirlər kirayə bazarında. Dünən şeydə Musavat.com-da oxuyuram. Deyir kirayə tapılmır, nə bilim nə olmur. Ona görə biz də çəkirik ki, yəni var. Qoy tələbələrimiz də gəlsin, qəşəng-qəşəng oxuyub ölkəmizə təhsil versinlər. Bax belə bir setkası var. Orada sanitar qovşağı var. Arxada geniş bir köməkçi otağı var əşyalarınızı yığmağa. Kombixanası var, suyu, qazı, işığı, hər cür şəraiti var. Evin içinə gir möhtəşəm. Əşyalı da verilir kirayə dostlar. Ağzını ayır bax evin Ağzını içinə. ayır, gir bax evdə. Elə bu sultanlar kimi Hind evlərinə oxşayır. O Hind Hə. kinolarında zad da var, rəngarəng. Turan, gördüyün bu ev tam Vallahi. əşyalı, 2 mərtəbəli ev verilir təcili. Kirayə. Deyir o Amerikada zadda nə edirlər? 200-300 min verib ev alana kimi hamı kirayə yaşayır. Burada yaşa, orada Doğrudan yaşa. elədir. Vallahi Çox şey elədir. eşitmişəm mən. Xaricdə deyirlər hamı Hə, çox daha adam hamı kirayə kirayə qalır. yaşayır. Allah hamıya qismət ev qismət eləsin. Bizim millət Yeganə İstəyir hər şey Azərbaycan, var özününki olsun olsun. Azərbaycan. Vallah, elə də lazımdır. Hər şeydir özün. Xaladennik nə qədər? Bax, ən bahalı xaladennikdir. Qazı, işığı, suyu daimidir. Marşrut xəttinə düşən kimi marşrut xəttidir. Düzü Albalıdan Məşdağaya Maşdaya gələndə, gələndə şəhərə marşrut xəttlərinə çox yaxın bir ərazi. Marketləri var. Yaşamaq üçün ideal, nəm olmayan bir ərazidir. 131-in yolunda Çiləgərdə. Bəli, bəli. Buzovna Maşdağ arasında. Ünvanı dəqiq deyək ki, qoy Hə, hə, çaşbaş dəqiq deyək. qalmasınlar. Yuxarıda da yataq otaqlarıdır. Burada yenə bir qonaq otağıdır. Ev də bax tam fərqlidir. Dizaynına bax. Çox gözəl də fərqli bir evdir. Bax bura belə Yataqdır. yataq otağıdır. Burası belədir. Burada Burada da belə bir yataqdır. yataq otağıdır. Turan, Qiymət deməli, olaraq qiymət olaraq 600 manat. kimə maraqlı olsa buyursun 050 057 156 00 47 dostlar, dostlar. takip at rəy Takip yazın ki atın, rəy yazın, qəşəng sözlər Qoy yazın. Videomuz biz önə kəşfiyyata çıxsın. düşsün.